Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Noyabrın 6'sı saat 19.35'ten 21.50'ye dek fasilelerle Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basar Keçer rayonunun Yuxarı Şorça istiqamətindəki mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Molla Bayramlı və Bəzirxana yaşayış məntəqələri istiqamətində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.